İyulun 25-də Sərhədçi Olimpiya İdman Mərkəzində ümumilli lider Heydər Əliyevin xatirəsinə həsr olunan güləş üzrə Grand Prix beynəlxalq turnirinin rəsmi açılışı oldu. Mərasimdə Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov çıxış edərək ölkəmizdə idmana göstərilən dövlət qayğısından və idmançılarımızın qazandıqlarının nailiyyətlərindən danışdı. Nazir müavini dedi ki, Azərbaycanın milli idman növü olan respublikamızda dərin köklərə malik olan güləş hər zaman dövlətimizin diqqət mərkəzindədir. Ulu öndər Heydər Əliyevin xatirəsinə həsr olunmuş güləş üzrə Qızıl Grand Prix turniri artıq 7-ci dəfədir ki, keçirilir. İsmail İsmailov bu ilki turnirin də digərləri kimi Azərbaycan güləş tarixində daim xatırlanacaq turnirlərdən biri olacağına əminliyini bildirdi. Mərasimdə çıxış edən FILA-nın prezidenti Nena Dlalovic yarışın yüksək səviyyədə təşkilinə, idmançılar üçün yaradılan şəraitə görə Azərbaycan hökumətinə minnətdarlıq edib. O deyib ki, bu yarış Beynəlxalq Güləş Federasiyasının təqvim planında ən güclü turnirdir. Qeyd edilib ki, güləş üzrə Grand Prix beynəlxalq turnirinin final mərhələsində 35 ölkədən 400-ə yaxın pəhləvan mübarizə aparır. Sonra Azərbaycan Güləş Federasiyasının birinci vitse-prezidenti FILA İcraiyyə Komitəsinin üzvü Namiq Əliyev artıq 7-ci ildir keçirilən bu mötəbər yarışın təşkilini Azərbaycana etibar etdiyinə görə FILA rəhbərliyinə minnətdarlığını bildirib. Namiq Əliyev vurğulayıb ki, dövlətimizin başçısı Milli Olimpiya Komitəsinin prezidenti İlham Əliyevin idmana göstərdiyi diqqət və qayğı nəticəsində son illər ölkəmiz dünyanın idman mərkəzlərindən birinə çevrilib. Çempionatda iştirak edən idmançılara uğurlar arzulayan Namiq Əliyev yarışı açıq elan edib. Sonra Azərbaycanın dövlətini səsləndirib. Sevinç İskəndərova, Məhərrəm Əloğlu, Zahir Musayev, Arzu Nuruşzadə, Azərtac.